Cemzade çıkmayınca buradan Elvin Cemzade hanımın hayat yoldaşını buradan gerçekten getireceğim. Hanımın hayat yoldaşını 8 saatten artık saklanıp kansı olarak hiçbir məlumat vermedi. 2 günde ancak terpelen değil. Ay, 2 günde bize verilen yegane cevap bilmirəm. Ondan da kime yakınlaşıram çiğin çekir. Mən niye güvenmeliyim ki? Siz məlumat verin ki, hara gedirsiniz, hara aparacaklar, necə olacak, ben ondan sonra rahatlaşarım. Bilim ki, bu adamın başına nə gələcək. Yolda bizi azdırırlar, başka yollarına gedirlər, qabağımızı kəsirlər. Mən heç yerə uzaqlaşan deyiləm. Bir daha gedirəm, mən heç yerə uzaqlaşan deyiləm. 40 ilçə getdim, 40 işte bizim maşın qabağını kəsirlər ki, tapa bilmiyim. Mən bu günləri Xətai rayon vəkiləsi, Xətai rayon polis idarəsi, Bakı şəhər başı polis idarəsi, gəzmədiyim yerini alayım. Ben deyirəm, xahiş edirəm, keçin 5 metre o tarafta gözləyin. 5 metre, 3 metre o yüzden keçen deyirəm. Maşını çıxartacaksınız buradan, hara aparacaksınız, bilmirəm. Mən sizə deyirəm ki, mənim həyat yoldaşım 18 saat. Narahat olmayın, tarafta gözləyin, indi sizə məlumat verirəm. Səkinin, bu qapının ağzından çəkilib dayanıb, səkilə dayanmışım. Qırafta dayanmışım, burada kölgədə dayanmışım.